Ya Allah. Sən az yaşlı uşağına təpiyatırsan, o da öz uşağına bunu eləyəcək. Sən uşağını vurursan, o da uşağına vuracaq. Dərsə başa salanda üstünə qışqırırsan, o da öz uşağına bunu eləyəcək. Sən arvadına necə davranansansa, o da elə davranacaq. Arvadın sənə qarşı hansı hərəkət eləyirsə, qızın da öz əyrinə onu eləyəcək. Şuraltı uşaq vaxtı nəyi kopyalayıbsa, böyüyəndə özə çıxarır. Şuraltını təmizləmək insanların çoxuna mövcüzəl olmur. Elə ölənə qədər də şuraltın diqqətində yaşayırlar. Şuraltını təmizləmək və normal həyata qayıtmaq üçün mütəxəssis köməyi ehtiyac var. Hipnoterapiya və psixoloji kimi bəzi elmlər bu istiqamətdə insana kömək olur.